Heçim mən bu Birləşmiş Ştatlarda da elmi ictimaiyyətin bu məlum hadisələrlə bağlı Respublikaçılar Partiyasının mövqeyini izləyirəm. Bəli. Və onların biraz yarı zarafat, yarı ciddi bir ifadələri də var ki, Danimarka və Norveç yalan danışır. Bu torpaq mənimdir deyəndə. Necə ki, adını da yalan qoyublar. Green Island, yaşıl ada, Grenlandiya, yaşıl ada, onun harası yaşıldır, orada buzlaqlardır. İslandiyanın onun adı deyəsin səhv düşür. Hə, deyir, onun heç bir yaşıllığa dəxli yoxdur, elə onların elə bütün yanaşmaları bu cüzdür. Mən elə gəlir ki, bax, indi danışdığımız proseslərə qiymət verərkən, o Monroe doktrinası ki var idi, 23-cü 2 dekabr tarixində Amerikalılar üçündür. Amerikanın daxili işlərinə heç kim qarışa bilməz. Bu qitəyə və Amerika da Avropanın daxili işlərinə qarışa bilməz. İndi əmələ gəlir. Bu prizmadan yanaşmaq lazımdır. Monroe yox, Donroe doktrinası. Donald Trump'ın adı ilə bağlı. Donroe doktrinası. O Monroe doktrinası inkişafıdır. Onun davamı və genişlənməsidir. Monroe Amerikalılar üçün idi. Amerika da eyni zamanda Avropanın işinə qarışa bilməz. Amma Donroe doktrinasına görə Amerika üçündür. Amerika özü olan daxili işlərinə qarışa bilər. Bu birinci yanaşmamdır. İkincisi, hesab edirəm ki, bax, məlum bu hadisə ABŞ-ın Grenlandiya ərazisini özünə birləşdirməsi, bu ABŞ Danimarka müharibəsi anlamına gəlir, düzdür. Danimarka NATO ölkəsidir, bəli. ABŞ NATO ölkəsidir, bəli. Və sonunda NATO nizamnaməsinin 5-ci maddəsində nə deyilir? NATO ölkələrinin birinə hücum, hər birinə hücum kimi qiymətləndirilir, ona cavab verilir. Yaxşı, indi gəlin, NATO ölkəsi və onun əsasını təşkil edən ABŞ, başqa bir NATO ölkəsi Danimarkaya hücum edir, Grenlandiya ərazisində. Gəlin 5-ci maddəni işə salın. Kim kimlə döyüşəcək? Kim kimlə müharibə elan edəcək? Kim kimlə? Deməli bizim NATO'nun ki, nizamnaməsinin o fundamental əsası var. Yəni NATO budur. Gözəl bilirsiniz də, hər ikiniz diplomatsınız. Nədir bu? Türkiyə ilə Yunanistan NATO üzvü olması ilə bəlkə 100 dəfə müharibə etmişdilər. O 5-ci maddə həmişə onun qarşısını alıb. Axı deyir, nə Danimarka, nə Avropa heç bir işini istəmir. Sadəcə görk yaradılar ki, bax istədik biz. Mən deyirəm ki, bu nəticə itibarilə o fundamental əsaslar vardı bu sistemin, hərbi siyasi təşkilatında NATO'nun. Onun özünün parçalanması, onun dağıdılması, yanaşmasıdır. İkincisi, mən elə gəlir ki, bu proseslərə qiymət verərkən, böyük 7-lik var, düzdür, böyük 20-lik var. Amma Trump nə deyir? Böyük 5-lik olmalıdır bundan sonra. ABŞ, Çin, Sülh Şurasına Putin də dəvət edirlər. Fikir verin dünyaya yanaşmaya. Dünyanın bugün 193 dövləti var BMT baş məclisində. Deyir, dünyanın bugün aparıcı qüvvələri BMT Təhlükəsizlik Şurasının üzvləri deyil hamısı. ABŞ-dır, Çindir, Rusiyadır, Yaponiyadır, Hindistandır. Fikir verirsiniz, dünya bu gözlə baxır. Belə olan vəziyyətdə yəqin ki, diqqətdən yaymayan olmalıdır ki, orada Avropa İttifaqı çəkilmədi. Avropa İttifaqı sanki yoxdur. Fikirlərin davamı kimi, Elman müəllim, çox bugün doğrudan da beynəlxalq siyasəti düşündürən də o mövzudur, NATO ilə bağlı. İndiyə qədər bir neçə NATO dövlətinin arasında çaxnaşmalar olub. Misal üçün, deyək ki, Macarıstan, Rumıniya və s. O cümlədən İslandiya ilə Böyük Britaniya 20 ilə yaxın o balıqçılıq zonası deyilir. Bəli. Hətta atəş də məhkəmə işi olub da, xüsusi hərbi olmayıb. Yox, bir dəfə atəş də açıblar, hərbi gəmində var. Amma heç vaxt bu eskalasiya, yəni NATO'nun mövcudiyyətini sual altına qoymuyor. Və yaxud da ki, Türkiyə ABŞ deyildi. İndi mən onu deyirəm də, Türkiyə 20-ci ildə Fransanın Aralıq dənizində gəmisini də vurdu. Və yaxud da ki, Yunanistan Türkiyə qarşılaşır. Bunların hamısı hansısa bir formada məhz ABŞ-ın çətiri altında lokallaşdırılır və NATO'nun mövcudiyyəti sual altına qoyulmur. Elman müəllim çox onu doğru qeyd edir ki, indi hansı ki Birləşmiş Ştatlar 51-ci ildən və ya 41-ci ildən də hələ NATO'dan da əvvəl orada öz hərbi bazasını yaradır. NATO ərazisi kimi baxır, qısa şeyə daxil deyirlər. Grenlandiya Avropa İttifaqına daxil deyil. 85-ci ildə çıxıblar. 73-də Danimarkaya daxil oldu, amma NATO'nun tərkibindədir və indi 5-ci maddənin o təmin edən dövlət istəyirsiniz orada gedib onu hansı formada həyata keçirsin, bunun adı ilhaqdır. Və Avropa İttifaqının ərazisini, belə deyək də, Danimarka Avropa İttifaqındadır və bu da onun tərkibindədir. Onu özünə birləşdirməsi bu NATO'nun sütununu sarsıdır. O başqa məsələdir ki, indiki Rusiya-Ukrayna müharibəsi gedişi dövründə süni bir formada çalışmağa cəhd edilir, amma NATO artıq bir hərbi blok kimi zəhəmiyyətini itirəcək. Rizvan müəllim, mən razı deyiləm. Bir ifadə işlədim, mənim bir mövqeyim var. İndi danışdığımız məsələlərlə bağlı da. Biz deyirik ki, NATO parçalanacaq. Amerika prezidenti açıq şəkildə dedi, özə diplomatik şəkildə yox, aydın şəkildə dedi ki, belə getsə 2027-ci ildə biz NATO'dan çıxacağıq.
Özünüz təsəvvür edin. NATO təxminən bərabər deyil ABŞ. Əgər ABŞ NATO-dan çıxsa, onda NATO dağılır, onda Avropa ölkələri zəhmət çəkib özlərinin bir NATO-su yaratmalıdır, başqa bir adı altında və s.